Müasir rəssamlıq modern incəsənət nümunələrinin toplandığı sərgidə tarixi mövzulara geniş yer verilib. Böyük çölün hekayəti sərgisi modern incəsənətlə tarixin vəhdətinin, sintezinin yaradılmasına və təbliğinə həsr edilib. Və əsas məqsədlərdən biri 1000 illər boyu müasir Qazaxıstan ərazisində mövcud olan çöl mədəniyyətinin xatırlanması, gənc nəslə tanıdılması, yaşadılmasıdır. Sərgidə təqdim edilən hər bir əsər Qazax xalqının milli mədəniyyətini, dəyərlərini, tarixini özündə əks etdirir. Cambul vilayəti dram teatrında açılan sərgidə Qazaxıstanın dünyada tanınan 11 rəssamının əsərləri nümayiş olunur. Sənətə daha yaxın ol devizi altında keçirilən sərginin təşkilatçıları bildirirlər ki, bu 11 rəssam dünyada tanınan sənətkarlar olmasına baxmayaraq, Qazaxıstanın özündə onlar və onların yardımcılığı dar professional dairələrdən kənarda demək olar ki, tanınmırlar. Sərginin açılmasının bir məqsədi də məhz bu 11 rəssamın Qazaxıstan ictimaiyyətinə təqdim edilməsi, onların əsərlərinin, yaradıcılığının tanıdılmasıdır. Bu məqsədlə səyyar sərgi Qazaxıstanın bütün böyük şəhərlərində təşkil ediləcək və hər şəhərdə bir ay müddətində fəaliyyətdə olacaq.